Anatoly Nuriyev buradan yaxşı zərbələri var onun. Və mühtəşəm bir zərbə ilə Anatoly Nuriyev hesabı açır 6-cı dəqiqədə. Biz gözləyirdik belə zərbə. Geri ötürmə zamanı bədavinin büdrəməsi, Sumqayıtın gol vurmasına səbəb olur. Erik Sorga mükəmməl aşırmayla. Yenidən top Qarabağ futbolçularına Benzia! Yasin Benzia yazdı golu. Bədavinin ötürməsi Yasin Benzia. Zərbə zərbəsi yerinə yetirilir Turan Manafovdan. Bir boşa zərbə və gol! Fantastika! Turan Manafov yenə də etdirəcəyini. Avtobus komandasının Fərid Nəbiyev zərbə indirə bilər. Fərid Nəbiyev zərbə indirir və gol! Şut 76. dakikası.